Xəzərin sahili, Astara şəhəri, dəniz kənarı bulvar. Ailənizlə, sevdiklərinizlə xoş vaxt keçirməyiniz üçün Limuland qapalı əyləncə mərkəzi sizin xidmətinizdədir. Diqqət, diqqət, əziz Astaralılar və şəhərin qonaqları. Sizi mart ayının 5-i saat 12:00-da Limuland qapalı əyləncə mərkəzinin təntənəli açılışına dəvət edirik. Tanınmış müğənilərin iştirakı ilə möhtəşəm şounun şahidi olmaq üçün Astara şəhəri Gənclər küçəsindəki dəniz kənarı bulvara buyurun. Limuland qapalı əyləncə mərkəzi, əyləncənin yeni ünvanı.